Salam əziz dinləyicilər, hörmətli müəllimlər. Aparıcınız mən 9B sinif şagirdi Ağayeva Fatimədir. Bugün sizə biz qızların təhsil almaqda böyük rolu olan Hacı Zeynalabdin Tağıyev haqqında danışacağım. Hacı Zeynalabdin Tağıyev 1838-ci ilin bu günündə Bakıda kəsib başmaqçı ailəsində dünyaya gəlmişdi. Tağıyev 10 yaşında anasını itirmişdi. Ailə vəziyyəti onu işləməyə vadar etdiyinə görə 6 qəpiyə palçıq daşımışdı. 12 yaşında daş yormuşdu. 15 yaşında artık bənna olmuşdu. 1870-ci ildə Tağıyev artık 2 qazanxanadan ibarət kerosin zavodu var idi. Kerosin zavodu ilə yanaşı o 1872-ci ildə Hacı Zeynalabdin şirkətini yaradı. Multimilyoncu 20-ci əsrdə Bakıda ən böyük neft sahibkarı iş adamı olur. Tağıyev Azərbaycanın təhsilin bu mədəniyyəti formalaşmasına və inkişafına kömək edirdi. Əvəzsini deyil ki, Azərbaycan xalqı onun millətin atası adını vermişdi. 20-ci əsr əvvəlində toxuculuq sənayesi yaratmaq məqsədi ilə Rusiyada parça istehsal edən çox böyük bir fabrik dikib Xəzər Manufaktura Cəmiyyətini yaradı. Ticaret əməliyyatlarını aparmaq üçün 1914-cü ildə başqa iş adamları ilə birgə Kommersiya Bankı yaradaraq idarə heyətinin sədri seçilir. 1916-cı ildə balıq sənayesi ilə məşğul olan aksiyonel cəmiyyətini təşkil edərək balıqçı torbarı alır və təkələr yaradıb balıqçılıq təsərrüfatını təşkil edir. Dağıstanda və Azərbaycanda balıqı konservləşdirən qurudan zavodlar tikir, soyuducu kameralar yaradır. 1917-ci ilin sonunda Tağıyevin mülkiyyəti 30 milyon rubl idi. O, əliyyatçılıqla xeyriyyə işlərinə vəsait ayırıb, bu günün özündə də fəaliyyət göstərən məktəb teatr, qızlar məktəbi açıb, onlar üçün ayrıca bina tikdirib, qazet və jurnal təsis edirdi. Onun vəsait hesabına Azərbaycanın oğul və qızları İngiltərə, Almanya, Fransa və Rusiyada təhsil alırlar. Nəriman Nərimanov, Məhməd Əmin Rəsulzadə və başqaları onun vəsaiti ilə oxumuşdu. Müxtəlif nəşrlərin yazdığına görə, Tağıyevin vəsaiti ilə alim tibb məktəblərində təhsil almış Nəriman Nərimanov hesablamışdı ki, məsənat xeyriyyə işlərinə qızıl pulla 1 milyon rubl xərcləyir. Bugünkü milyonlarla ölçülsə, həmin məbləğ 100 milyonlarla dollara bərabərdir. Xeyrxan ürəyli və nəzib işlərinə görə Tağıyevi xalq arasında el atası adlandırırdılar. O, Sovet hökumətinin ona ömrünün axırına dək təhkim etdiyi Mərdən Əkandakı bağında 1924-cü il sentyabr 1-də 86 yaşında vəfat etmiş və sentyabr 4-də dəfn edilmişdir. Çıxışımızın sonuna Hacı Zeynalabdin Tağıyevin qızıl kənarlarından biri ilə bitirmək istəyirəm. Bir oğlan uşağına təhsil verərkən savadlı bir insan alırsınız. Bir qız uşağına təhsil verərkən isə savadlı ailə qazanırsınız. Əziz dinləyicilər, dəyərli vaxtınızı bizə ayırdığınız üçün təşəkkürümü bildirirəm. Sağ olun, görüşənədək.